analar və əziz balalar, sizi ekran başına dəvət edirəm. Çünki bugün sizlər üçün çox maraqlı və əyləncəli oyunlarla gəlmişəm. Mən çalışıram ki, bu aralar daha çox ev şəraitində hazırlanacaq oyunlardan istifadə edin ki, valideynlər üçün də rahat olsun bu oyunlar. Çünki hal-hazırda oyun dükkanları bağlı, biraz vəziyyətin çətin vaxtıdır. Çox oyuncaq ala bilməyən valideynlər var, imkanı gücü çatmayan və buna görə də çalışıram ev şəraitində olan oyunlar hazırlayın ki, və onları sizlərə təqdim edin ki, siz də öz balalarınızla rahatlıqla oynaya biləsiniz. Və ən əsası, nəzərə alsaq ki, yenə deyirəm, keçən dəfəki videolarda da dedim, bağçalarımız bağlı, məktəblərimiz hal-hazırda bağlı və nə zaman açılacaq bilinmir, inşallah ki, tezliklə açılar. Məhz buna görə övladlarımız hansısa inkişaflardan geri qalırlar təbii ki. Amma gəlin, əziz valideynlər, biz çalışaq ki, onları geri qoymayaq və biz özümüz onlarla məşğul olaq. Məhz buna görə də mən bugün çox maraqlı oyunlarla gəlmişəm. Çox sadə bu oyunların hər birini özüm hazırlamışam. Və oğlumla doya-doya oynayırıq və deyim ki, bunların hal-hazırda bu iki oyunu demək olar ki, bu oyun 2 yaş, tamam 2 yaşından var bizdə. Bu oyun 1 yaşından demək olar var bizdə. Bu oyunu isə yeni hazırlamışam. Bu oyunlar nəyə lazımdır? İlk öncə bu kartlardan başlayacağım. Satışda müxtəlif kartlar görürük. Çox müxtəlif əşyaların kartları, heyvanların kartları mən almamışam. Bunları özüm hazırlamışam. Adi, nisbətən qalın belə kardonlu A4 formatlı kardonlar satılır, alırsınız. Üzərinə istədiyiniz belə bir şəkillər çəkirsiniz. Əgər rəssamlıq qabiliyyətiniz varsa, daha gözəl çəkəcəksiniz təbii ki. Mənim elə bir rəssamlıq qabiliyyətim olmadığı üçün əsası oğlum anlayır və başa düşür şəkillərini. Amma digər tərəfdən də evdə printer varsa, o şəkilləri kompüterlə də çıxarda bilərsiniz. İstədiyiniz şəkilli ola bilər. Mən qazan çəkmişəm, bıçaq çəkmişəm. Hərəsində 2-2 olmaq şərtilə. Dovşan çəkmişəm. Belə bir kart var. Bu kartlardan nə üçün istifadə edirəm və bu kartlar nəyə lazımdır deyə bilərsiniz. Bu kartlardan istifadə edirəm. Uşağın qarşısına belə formada düzürəm. Nəzərə alın, əziz valideynlər, övladınız ilk dəfə oynayırsa, yəni hər kartdan 2 dənə qoyacaqsınız. Yəni, mən indi 3 düzdüm, hərəsini, yəni 3 dənə kart düzdüm, belə deyək, cüt şəklində 3 cüt kart düzdüm. 2 bıçaq, qazan və dovşan. Siz amma bunu yenidirsə, bıçaq, bir də qazan məsələn qoya bilərsiniz. Məsəl üçün, qoyursunuz və övladınıza diqqətlə bax deyirsən və təkrarlayın. Burada dovşan durur. Bu yaş neçə üstü oynanılmasını sorursanız, mən 2 yaş üstü oynadım. Bu yenə də baxır sizin övladınızın götürməsinə, sizin övladınızın, yəni hər bir uşaq individualdır. Yaş həddi qoyarkən bəzən mən o yaş hədlərinə çox da önəm vermirəm. Çünki mən 3 yaşında oynanılacaq oyunları mən oğlumla 2 yaşda oynamışam. 3 yaşda üstü yazılmış oyuncaqları mən 2 yaş üstündə almışam. O baxımdan, yəni bunu 2 yaş üstündə də oynaya bilərsiniz. 3 yaş üstündə tam rahatlıqla oynaya bilər uşaq, belə deyil. Deməli, uşaq hər birinə baxır. Bu nədir? Bu yaddaşın inkişafıdır. Oyunun əsas məqsədindədir. Yaddaşın inkişafı, diqqətin inkişafı çox inkişaf etmiş olur burada. Deməli, dovşan burada dayanıb, bıçaq burada dayanıb, qazanlar burada dayanıb. Bu formada edilib, hər bir kartların üstünü çevirirsiniz. Və daha sonra övladınız bunları açır. Açır və tapır ki, qazan hardadır. O artıq yadda saxlamış olur və tapmış olur. Əgər belə tapırsa, əlbəttə ilk öncələr o tapa bilməyəcək. Çünki hələ yaddaş inkişaf etməyə başlamayıb, diqqəti zəif ola bilər, diqqət dağınıqlığı ola bilər. Amma zaman oynadıqca artıq onlarda necə tez, necə cəhd diqqətinin inkişafının, yaddaşlarının inkişaf etdiyinin şahidi olacaqsınız. Məhz bu oyun çox məsləhətli bir oyundur, heç bir məsrəfi yoxdur, heç bir pul xərcləmirsiniz.
Pul xərcləmədən övladınıza həm övladınızın diqqətini, yaddaşını inkişaf etdirmiş olursunuz. Bağçada oynanılacaq oyunlar, məktəbdə müəllimlərimizin keçdiyi dərsliklər, yəni onları biz valideynlər də eləyək. Yəni evdə eləyək. Yəni gözləməyək ki, yəni bağçalar nə zaman açılacaq, bizim övladımız gedib oradan nəsə öyrənəcək. Yox, gəlin özümüz eləyək. Biz özümüz də övladlarımıza nəyisə öyrədək. Bu ən gözəli. Unutmayın, valideyn öyrədərsə daha tez mənimsəyər övlad. Digər bir oyunumuz, belə bir praktikalar yəqin bir çoxumuzda var. Yəni heyvanların kartlarıdır. Heyvanlar belə bir kartlar olur. Düzbucaqlı formada, kvadrat formada görünür. Mən bunları adi printerdən çıxartmışam və çıxartdıqdan sonra biraz ölçü baxımından fərqlidir. Həvəsli bir ölçüdə olsun, belə formada kəsmişəm. Yəni evdə özüm çıxardıb, özüm kəsmişəm. Bu heyvanlar nəyə lazımdır? Bəzən ağırlar, valideynlər, amma yəni təkcə heyvanların adlarını öyrətməklə bitmir. Bir heyvanın üstündə danışacaq. Bu şiirdir, şiir vəhşi heyvandır, şiir meşədə yaşayır və s. və ilaxır. Və zaman keçdikcə bununla nə ola bilərik? Övladımızın qarşısına düzürük. Mən bugün daha çox sizlər üçün diqqətin və yaddaşın inkişafı üçün oyunlarla gəlmişəm. Onu da qeyd edim. Yəni, diqqəti zəif olan, dağınıq olan, yaddaş baxımından əziyyət çəkən övladlarımızın üzərində işlədikcə o diqqət, o yaddaş hamısı inkişaf edəcək. Düzdür və məsəl üçün 15 saniyə, 10 saniyə ərzində övladımız tapmalıdır. Biz deyirik, at, o atı göstərməlidir. Biz deyirik, pişik, o pişiyi göstərməlidir. Yəni, o qədər cəlb, inkişaf etməlidir ki, diqqətli. Nəyin harada olan tez tapmalıdır. Və tapdı hər birində, bu hissəsi bitdi oyunun. Digər formada siz digər bir oyun oynaya bilərsiniz. Miyav, hansı heyvan səs çıxardır? Pişik, məsəl üçün, daha sonra hansı heyvan kişnəyir? O artıq barmağını qoyub atı göstərəcək. Və s. formada görürsünüz, bir heyvanlar üzərində nə qədər oyunlar oynamaq olur. Və yaxud da ki, eyni zamanda siz deyə bilərsiniz ki, ev quşunu mənə göstər, o xoruzu göstərəcək. Və yaxud da vəhşi heyvanlardan burada hansı heyvanlar ev heyvanı sayılır, o göstərəcək sizə, yəni bir hər birini göstərəcək. Bu da sizin üçün növbəti yaddaş və diqqətin inkişafı oyunu və nəzərə alsaq ki, burada barmaqlar da hərəkət edir. Bu da barmaqlarımızın, kiçik matematikimizin inkişafı üçün çox xeyirdir. Bu növbəti ikinci kiçik diqqət yaddaş inkişafı üçün oyunumuz. Qeyd edim ki, yəni bu oyunda mənə əgər yaş istəsəz 2 yaş üstü, bəzi hallarda 1 yaş üstü deyə bilərəm. Çünki miyav deyiriksə artıq 1 yaşında uşaq o biləcək ki, bu pişikdir. 1 yaşın üstü uşaqlara qoya bilərsiniz belə. Deyə bilərsiniz ki, miyav hansı heyvan edir? O artıq pişiyi göstərəcək. Bu formada, amma 2 yaş, 3 yaş üstü uşaqlar üçün artıq dediyim ilk öncədən danışdığım kimi oyunlar oynayırsınız ki, diqqətləri inkişaf etsin. Növbəti oyunum. Mən oğlum üçün belə bir praktikalar axtarırdım. Sadəcə olaraq dükanların bağlı olması səbəbilə tapmadım. Onlayn sifarişə gəldikdə isə qarşıma çıxmadı. Biraz da çox axtarmağa zamanım olmadı. O baxımdan düşündüm ki, bunu özüm hazırlayacağım. Amma satışda var. Amma yenə siz də mənim kimi axtarıb tapmazsınız və yaxud da ki, bütçəniz imkan vermirsə, o zaman tənbəllik etməyin, özünüz hazırlayın. Üç belə bir kartışla hazırlamışam. İstəyəndə siz bunu müxtəlif formada istifadə edə bilərsiniz. Mən figurlardan istifadə etmişəm. Burada da belə bir figur çəkib içərisinə ovallar, rəngi ovallar düzmüşəm. Burada məsələn göy 3 bucaq, yaşıl kvadrat və qara düz bucaqı çəkmişəm. Və digər kartışkam isə boşdur. Burada belə qoyuram və burada bunu qoyuram. Və hazırladığım sizlər göstəri hazırlayım. Mən sadəcə bu dəfə biraz xırda hazırladım. Biz oğlum çox zövqlə oynadı bu oyunu və çox rahatlıqla da oynadı. Həmən qoyan kimi yığdı. Bu oyunda yaş üstü soruşsanız 2 yaş üstü deyərəm. Artıq 3 yaşına çox sərbəst oynamalı, bacarmalıdır. Amma yenə oynamamışsınızsa, ilk oynamışsınızsa bir dəfə başa salmaqla növbətsin uşaq özü oynayacaq. Belə hər birini qoyursunuz qarşısına, buradakı figurlarda, hamısı burada cəmlənmiş olur. Və bunu yığmalıdır uşaq bizə. Uşaq götürür göy 3 bucağı, daha sonra yaşıl kvadratı tapır, daha sonra isə
qara düzbucaqlığını taxır və yerləşdirir və buradankının eynisini burada düzür. Bu diqqətin inkişafı üçün çox xeyirli oyunlardan biridir. Həm də bir növ eyniləşdirmədir. Eyniləşdirmənin isə uşaq üçün xeyri inanılmazdır. Və zaman keçdikcə, belə deyim, uşaqla bunu biraz yarış formasında eləyin, belə deyim, valideyn birini qoysun, bu kartikadan eynisini birini də düzəldim, mən düzəltməmişdim, özüm adı masa üzərində oynayırdım, oğlum isə bunun üzərində yığırdı, mən bunu, o isə onu yığırdı, məsəl üçün, yəni kim birinci edəcək? Artıq onda bir yarış həvəsi yaranır, udmaq həvəsi yaranır, yəni bu da övladımızın inkişafı üçün çox xeyirdir. Belə, əziz balalar və əziz valideynlər, bugün sizlərlə diqqətin inkişafı, yaddaş inkişafı oyunları ilə gəldim. Oyunların tamamilə ev şəraitində hazırlanmış, adi kardondan, bu oyunu bəlkə deyirsiniz nədən hazırlanmışam, bu oyunu bu formada göstərim, burada adi kardondur. Adi kardonun üstərinə A4 formasında olan kağızlardan istifadə edib, kley vasitəsilə yapışdırmışam, olub belə al. Bu da eyni ilə kardonlar, aşağı hissəsini kardon eləməyimin əsas səbəbi oyunlarımız cırılmasın, uzun müddətli olsun. Ümumiyyətlə, hazırladığım heç bir oyunun cırılmasını istəmirəm. Çünki həm oğlum sevir, sevə-sevə oynayır. Bu baxımda çalışıram kardonlar qalın olsun, uzun müddətli onları oynaya bilərik. Belə əziz valideynlər, siz övladınızın diqqətini, yaddaşlarının inkişaf etməsini istəyirsinizsə, bax, belə oyunlar daima oynayır. Nəzərə alın ki, yaddaşın və diqqətin inkişafı əsas rol oynaması ilə oyunlardan başlayır. Yəni, biz oyunlar nə qədər oynayarıqsa, diqqətləri inkişaf edilər, yaddaşları inkişaf edilər. Digər yaddaş diqqət oyunu isə növbəti videolarda daha çox bu haqda videolar və oyunlar paylaşacağım. Bugün isə belə sadə oyunlar hazırladım ki, hər birimiz bu oyunlarla, övladlarımızla oynaya bilək. Hər zaman dediyim kimi, indi də deyirəm, əziz valideynlər, övladlarımızın inkişafı da, onların nitqinin inkişafı, onların zehninin inkişafı hər biri biz valideynlərdən asılıdır. Onu da qeyd edim ki, övladlarınızla mütəmadi ünsiyyətdə olur. Nə qədər çox ünsiyyətdə olarsınızsa, o qədər də çox onlar da hər kəslə ünsiyyətə girəcəklər. Belə, siz də övladlarınızla bu oyunları oynayın. Hər birinizə uğurlar arzulayıram. Hər birinizə bolluca əyləncə diləyirəm. Bugünlük bu qədər deyirəm. Gələn görüşlərdə görüşənə dək deyirəm. Hələlik!